biz Allah'dan isteyəndə biz bu cür nə istəyə bilmirik. Deyəmirik ki, ilahi, yəni sadə şəkildə də özün başa düşdüyün şəkildə gedib hansısa ərəb dili kəlmələrini başa düşmürsən, başlayırsan onları əzbərləyib deməyə. Öz dilində başa düş, başa sal Allah. Belə deyək də, Allah'dan istə. Bu cür nə istə Allah'dan. Deyən ilahi, bax sənin çörəyə ehtiyacın yoxdur. Suya ehtiyacın yoxdur. Maşına ehtiyacın yoxdur. Evə ehtiyacın yoxdur. Mənim isə ehtiyacım var. Bunları mənə ver. Amma məni isə özün elə. Sadə şəkildə də. Sadə şəkildə amma ixlasla deyən. Sadə deyən qolumbaq, solumbə kəlmələr, başa düşmədiyin kəlmələr işlədirsən, amma özün də başa düşmürsən nə deyir? Bu cür də deyil. Səmimi ol günə. Yəni bir dəfə bir dənə sobanın misalını çəkmişdik. Bir nəfərin dədəsi ölür səhrada. Bir dənə sobanı tapır. Deyir, soban bu şəhərdə, bu kətdə bir də molla varmı? Deyir, yoxdur. Deyir, mən atamı bu səhrada nə edəcəm? Deyir, bastır. Deyir, mən bilmirəm axı ölünün namazını bilmirəm. Deyir, bilmirsən, nə, o da bastırmayacaq. Deyir, onda ver, mən bastırım. Deyir, yaxşı, qəbir qazırlar, bastırırlar. Gəlir, bu soban durur qəbrin, bu cənazənin başının üstündə, nəsə deyir özündə. Deyir, bastıraq, bastırırlar, gedir. Bu oğlan deyir ki, mən qoy atamın yanında yatım. Yəni, bunu çox qısa deyirəm, yəni alimlər danışıblar bunu, Allah razı olsun. Yəni, bu bir dənə kəlmə əsas budur, yuxudusunda girir, atasının vəziyyətini yaxşı görür, hər halda. Bunu da ki, nə dedin ki? Deyir, heç nə, çoban deyir ki, mən heç nə demədim. Bir dənə ixlasla dedim ki, ilahi, mən çobanam, mən qonağım olsaydı bu, buna qoyun kəsərdim. Bu bəndə sənin bəndindir. İndi gəlib sənin dərgahı var da, sənin qonağındır. Gör neynisən. Baxın, bu ixlasla da çobancasına deyir də, çoban dilində deyir. Deyir, Allah onu bağışlayır, qəbul edir, onu belə deyə də məqam verir. İnanın ki, biz istəyirik hansı həddəyiksə, öz həddimizdə Allahla danışaq. Onun üçün də bir dənə şey lazımdır ki, səmimiyyət. İmam səmimiyyət istəyir, Allah səmimiyyət istəyir, Peyğəmbər səmimiyyət istəyir, dost səmimiyyət istəyir, İslam da səmimiyyət istəyir, Quran da səmimiyyət istəyir. Yəni, İslam aləmində Allah İmam Peyğəmbər qatında səmimiyyətə deyərlər ixlas. Xalis ol da. Xalisin 3 dərəcəsi var. İxlasın 3 dərəcəsi var. Əməldən qabaq, əməl vaxtı və əməldən sonra xalisliyi gözlə. Yəni, hansı ki deyirsən, ha, Allah üçün, o qurbətən ilə Allahın misalını çəkdik. O bir şey üçün eləyir, amma deyir nədir? Qurbətən ilə Allah. O pişik üçün elədiyini qurbətən ilallah desə də, amma onun onsun olduğu, heyvansın olduğunu biz görmürük. Onun içi görür. Onun içi görür. Yəni, hesabı kitabı da o içi ilə o qiyamətdə verəcək. Dediyiniz qiyamətdə.